masaj salonları və bu ad altında çıxılan Minokka Bakının bir çox yerində belə obyektlərə rast gəlinir. Mədəni istirahət adı altında dırnaqarası xüsusi xidmət təklif edən masaj salonlarının fəaliyyəti millət vəkillərini də narahat edir. Bəzi üzrüşdə masaj salonları var, nəmin gecə klubları var, yenə də axmaq lazımsız hərəkətlər orada olur, eşdirir, eləyirik. Bunları, yəni, yenə deyirəm, hər şey pulla əlaqəli eləmək olmaz. Bunlara çox ciddi nəzarət eləmək lazımdır. Millət vəkilinin gündəmə gətirdiyi bu məsələ ilə bağlı kiçik araşdırma apardıq. Ayaq basdığımız əksər masaj salonlarının normal çəkiliş aparmağımıza icazənin verməməsi şübhə doğura bilməzdi. Məcburiyyət qarşısında qalıb bildiyimiz üsulla həmin salonlardakı ab-havanı yoxlamaq qərarına gəldik. 70 deyərli, 20 sən 50 qatıdan. Məsələ aydın oldu. Masajçı xanımlar başqa xidmətlər də göstərir. Bu məsələnin bir tərəfi. Digər tərəfdən, masaj salonları adı altında hostel kimi xidmət göstərən obyektlər də varmış. Bağlı yerlər nədir hamısı? Bağlı deyil, açıqdır. Bildim, buralar nədir? Olar biz buna baxaq. Baxmağına nədir? Onu çəkilməyəcək bir şey edilməyəcək. Ama belə bu çox açıqdır. Bura hostel. Qanunla bu cür xidmətlər təklif edən və buna şərait yaradan obyekt sahiblərinə ciddi cəza nəzərdə tutulur. 243 və 244-cü maddələr vardır ki, həmin 243-cü maddə fahişəliyə cəlb etməyə görə cinayət məsuliyyəti nəzərdə tutulur. 244-cü maddə isə əxlaqsızlıq yuvalarını təşkil etməyə görə məsuliyyət nəzərdə tutulur. Hər iki maddədə ağırlaşdırıcı hallarda ən sərt cəza 3 ildən 6 ilə qədər azadlıqdan məhrum etmə cəzasıdır. Belə cür hallar həm də qanunvericilikdə insan alverinin predmeti kimi qəbul edilir. Bunun həm də mənəvi tərəfi var ki, millət vəkilləri qanunvericiliyi sərtləşdirməklə analoji faktları önləməyi təklif edir.